Tərtərdə gənc oğlan bıçaqla qətlə yetirilib. Hadisə şəhərin Cəlil Məmmədquluzadə küçəsində qeydə alınıb. Belə ki, şəhər sakini 21 yaşlı Elgün Vəlişoğlu qurbanlı naməlum şəxs tərəfindən yaşadığı evin yaxınlığında bıçaqlanıb. O yaralı halda evlərinin qarşısına qədər gəlib çıxa bilib. Lakin çox qan itirdiyindən elə evlərinin qarşısındaca keçinib. Aldığımız məlumata görə cinayəti törətməkdə şübhəli bilinən şəxs artıq polis əməkdaşları tərəfindən saxlanılıb. Mirqəmər Mənsimova, Şamxal Cəliloğlu, Səs TV, Tərtər.